Hansı kamera bu? Motor. Bir tane saxlayaq, onda mikrofon verək də ona. İki cihaz. Sığmaz amıda oxuyanda beləsini oxumaq lazımdır. Ruhum mənə boşluq, məkansız çoxluq, əcəlim ol. İçim gözlərindən axan cəhənnəm suyundan. Babat çəki verdim. Biz yalan, yalandır dünya. İçində boşluq, yalandır dünya. Belə sağ ol, ulaşım axını cümaq. Ürəkdəki çox ağrıları bir-bir çıxardar soyduna. Qaranın səsi. Bu akşam 23.00'da Space'te.